Birden sizin için ne? Yok yok, üçün bu. Çek var. Koy geçsin. Sağ salamat. Yaxşı təbiyyat arzulayıram sənə. Buyur yaşa azad. Nə zülüm verdi bu bizə ay qardaş. Vay vay. Nəhşətdir. Axır azada bırakıldı. Koy geçsin azadlıqda yaşasın. Günahdır bunları saxlamaq əldə. Hə valla. Ay maşallah. Ay maşallah. Koy geçsin. Getti. Getti dere.